Salam aleykum, hər kəs salamlayırıq. İnşallah ki, posta yarışımız, yarış göyərçinlərimizin yarışı başlayır. Allahın izni ilə 11 dənə iştirakçımız var. İndi iştirakçıları sizə göstərəcəyik. Hər kəsə uğurlar arzulayıram. Birinci etapımız Hacı Qabıl etabıdır, 105 kilometr. İnşallah ki, belə deyim, digər etaplarda hamısı bir-bir sizlərlə paylaşılacaq. Bütün hamısını sizlər üçün paylaşacağıq Allahın izni ilə. Hal-hazırda 249 dənə quş gedir yarışa. İnşallah ki, quşların pesatlaması ilə hamısını sizlərə qısa-qısa da olsa göstərəcəyik. Buraxılışların hamısını göstərəcəyik. Videonu izləyib bəyənməyi unutmayaq. Dəstək olaq inşallah. Dediyim kimi, bütün qardaşların hamısına uğurlar arzulayıram inşallah. Salam aleykum. Salam aleykum qardaşlar. Hər vaxtınız xeyirli uğurlu olsun. 2025-ci il yarışlarına nəhayət ki start verildi. Allahın izni ilə, sağla, salamatçılıqla bu yarışları da, bu etapları da başa vurarıq. Mən təzə küməsə köçdüyüm üçün, yeni küməsdə olduğum üçün, yəni balalar da 2 ay, 2 ay yarımlıq olduğu üçün bir quşla qatılıram. İnşallah yenə də həmişəki kimi. Bu yarış elə bir yarışdır ki, yəni ki, kimsə Bakı quşu kimi evin üstündə uçmur, gözünlə görmürsən. Ha, müəyyən bir kilometrajdan buraxılır, quşlar evinə dönür və dönməyə bacarmalıdır. İnşallah ki, keçən olduğu kimi həmişə bu sözü demişik, yenə təkrar kimi bir olmasın. Yəni kimsə quşu tutarsa, bir yarış quşlarıdır, qanadında peçatdır, ayağında kod üzüyü, yəsinin şəxsi nömrəsi varsa, çox xahiş edirik ki, verməsə də belə əlaqə saxlasın, bilək ki, quş harda tutulub, məlumat verilsin. Bütün qardaşlara uğurlar arzu edirəm. Mən də bütün qardaşları salamlayıram, bütün göyərçin həvəskarlarını salamlayıram. Birinci yarış etapımızda hər kəsə uğurlar. İnşallah Hacı Qabıldan 105 kilometrdən buraxacağıq. Deməli, 49 quşdur. Birinci qəfəsdə 21-dir. İkincidə də 28 quşdur. Keçən il yarışanlar da var. Bu ilki, belə deyim, qalanı hamısı balalardır. Keçən ilki və bu ilki balalardır. Bütün hər kəsə uğurlar arzu eləyirəm. Bir də məşğələ vaxtında Emin qardaş da bildirdi. İtən quşlar olur, gedişənlər olur, tutulanlar olur. Yəni oradan da zəng gələnlər də olur, gəlməyənlər də olur, saxlayanlar da olur, yerini belə deyək də məlumat verənlər də olur, halallıq istəyən də olur. Hamısından da normal danışılır, hamısına da halallıq verilir. Allah köməkləri olsun, Salyandan, digər bölgələrdən də var idi, yəni tutan qardaşlar. Yedizdirib, çizdirib quşu buraxırlar, 2-3 gün sonra da olsa gəlib çıxır. Yəni onlara da öz təşəkkürümü bildirirəm. Yenə də bir daha hər kəsə uğurlar. İnşallah birincilik daim bizim olsun. Hər bir kəsə. Sağ olun. Salam aleykum qardaşlar. Mən davamlı bir daha salamlayıram. 2025-in ilk yarışının ilk etapımızdır. İlk etapının, bəli, ilk etapının hazırlıqları gedir. İndi birazdan qeydiyyatlar başlayacaq. Hamıya sayımız maşallah artıb. 11 nəfərə gəlib çatmışıq. Keçən ildən bu ilə normal dönüş var. Maraq artır, həvəs artır, əhatə dairəsi genişlənir. Yəni bu posta quşlarının sevənlərin belə deyək, sayları daha günü-gündən çoxalır. Hamıya uğurlar arzulayıram. Bir də bu arada Xəzər qardaş, mən bir dənə də xırda bir balaca hamının yaralı bir yerini toxunum. Bu quş keçən il yarışda itib. Bəlkə bir 4-5 nəfər də adam tutub. Bunun ayağında telefon nömrəsi də var, kodu da var. Xəbər bir nəfər zəng vurmur. Bu günləri Balaxanında bir Hüseyin qardaş var. Qardaş gedib hardansa alıb, gətirib bunu mənə özümə pay edib ki, qardaş bu sənindirsə, səndə olmalıdır. Yəni beləli qabiliyyətli insanlar da var. Yəni özünü tanıyan, özünə hörmət edən hər kəsə buradan salam olsun. Uğurlar arzulayıram. Mən də bizi izləyən bütün iştirakçılara salamlayıram. Fəth qardaş da bu il bizə təzə qoşulubdur. İnşallah ki, uğurlar arzulayırıq sənə. Azərbaycan Post Çempionatı yarışına yeni qoşulmuşam Sumqayıt şəhərindən. Allahın izni ilə bütün iştirakçılara uğurlar arzu edirəm. Digər qardaşlardan da kimin həvəsi var, kim göyərçinini yarışdırmaq istəyər, cəm halda, yəni təklikdə yoxdur, yəni özü üçün yox. Yəni yarışa qoşula bilər. Qayda qanunla da belə deyək də. İştirakçılar bəli, çox mehriban insanlardır, gözəl qardaşlardır, başda Xəzər qardaş olmaqla. Allah kömək. Hər kəsə uğurlar arzulayıram da, beləsinə yəni. Axşamınız xeyir olsun hamımızın. Mən də Ramandan qoşulam, Salxoz Ramandan. Axşamınız xeyir, hər kəsi salamlayıram. 2025-ci ilin ilk etabıdır. Yarışlar davam eləyir inşallah. Hər kəsə uğurlar arzulayıram. Mən də Zabratdan qoşuluram. Nə deyə bilərəm? Hər kəsə uğurlar. Mən bir də əlavə eləmək istəyirəm. Hal-hazırda Xəzər qardaş çəkəcək. Burada çoxlu qardaşlar var. Kim posta saxlayırsa, buyursun gəlsin, bizim yanımızda yeri var və hər kəsə də uğurlar arzulayıram. Assalamu aleykum qardaşlar. Mən də hamını salamlayıram. Allah xeyri bərəkətli eləsin bu yarışı. Mən də bu il birinci dəfədir qoşulmuşam bu yarışa. Görək necə olur. İnşallah hamıya da uğurlar arzu edirəm. Salam aleykum. Hamını salamlayıram buradan. Bütün poçta sevənləri, ümumiyyətlə göyərçin sevənləri hamının salamı olsun. İkinci ildir yarışıram, Razindən qoşuluram. Hər kəsə uğurlar arzu edirəm. Hamıya uğurlar arzu edirəm. İnşallah yaxşı olar. Salam əleykum, axşamınız xeyir olsun. Hamıya uğurlar arzulayıram. İnşallah bu ildə yaxşı başa çatdırarıq yarışımızı. Salam əleykum, hamını salamlayıram, axşamınız xeyir qardaşlar. Mən də birinci ildir yarışmaya qoşuluram, Sabunçudan qoşuluram. Birinci mərhələdə 4 dənə quş buraxıram. Allah hamıya uğurlu, xeyirli işlər qismət eləsin inşallah. Sağ salamat bir yarışmanı başa vuraq. Allah hamıya xeyir versin. Uğurlar olsun. Uğurlar arzulayıram hamıya. Qısa fraqmentdə quşlarımızı sizə göstərək inşallah. Qəfəslərimiz burada hazır vəziyyətdədir. İndi peçatlama, quşlarımızın kodları qeydiyyatda olunacaq. Allahın izni ilə hər kəsə uğurlar arzulayırıq. 10 may 2025-ci il salım günüdür. 9 may bu gün toplanmışıq. Səhər tezdən saat 5-ə işləmiş quşlar yola çıxacaq Allahın izni ilə. Qanunlar da burada hamısı yazılıbdır. Bunlar da peçat imzalanır, sonra peçatlanacaq. İnşallah bismillah eləyib quşlarımızı başlayırıq. Ya Allah. Buradan. Evet. Все. 00376 AZ. Xeyirli uğurlu olsun inşallah. Sən peçatda istəsən peçatı vur. İsa baş tərəfdən vur ki, arxaya doğru gedir. Üçüncü şaxənin üstünə. 376. 3-ə vur. AZ. 131 AZ. Sabit qardaş burada qeydiyyatdan apardı. Peçatlayaq. Hamısının eyni qanadına vurub da sağ qanadına. Ha. Allah. 5 00195. 00195 burada Cavid qardaşımıza qeydiyyatdan aparır. Cavid qardaşım quşlarıdır. Allah xeyirli eləsin inşallah. Emin qardaşla Ruslan qardaşın quşlarıdır. Emin səninkidir o? Eminindir, bir dənə quşdur. 10.06.51. 10.06.51. Bu ilin züydü, bu ilin balasıdır. Allah xeyir versin. Ruslan qardaşın quşlarıdır. 650. AZ 650. 00650. 650. Hacı, bu hələ qoyun, qoy quşun qanadı izilməsin, həm də peçatımız qəşəng düşdü. Görürsən, də düşdü peçat. 66 704. 66 704. Tələsmə, qaldırma quşu peçatını göstərək. Hə, Allah. Bir 110 verin görək. Bir də ki, təxmini neçədə eləyəsiniz? AZ 00. Rüfət qardaşın quşlarıdır, Sumqayıtdan. 235. Sağ, sol, sağ. 447. 43, 44, 447. Xeyirli uğurlu olsun. AZ 189. AZ 189. Sarı üzük. Yaşıl üzükdür. 10. Bir də onu göstər. Nofər qardaşın quşlarıdır bunlar. 10-la olan 524. 524. Cavit qardaşın da qeydiyyat aparır. 00190. Onda sıra yerini dəyişəcəm. Ruslan qardaşın quşlarıdır. 207. 327. 327. Şinəsində çili var. Ha, var çili başının içində var. Allah xeyir versin. Verin gəlsin nömrə. Verməyəcəm. Tapamısan kodunu? Demiş ki, evdə silin gətirin də bunlar. Bax, videoda düşür. Videoda da düşür. Bax bunlar. 606. 606. Kartım qabıldı, yoxsa qırmızı kart düşürdü. Masazdan 325. 325. Allah xeyir versin. Mehdi qardaşın quşlarıdır. Mehdi qardaş bu təzə qoşuldu bizim qrupa. 9, 16. 19, 16, 100. Uğur olsun inşallah. Göydən oxudur. Hə, cavan quşu deyəsən. 5-ci etapa qədər çıxacaq, narahat ol. Baş yerinə. Ayaz atdı. Mən də 248 qaldırıram ki, buradan 250-yə çataq. Haqq deyirəm çatdım. Yenə vurdu. Mayaz, hə, günlük mayaz. Neynədin ki, şey? Apardım, buraxdı. Hə, bantikli olur. 81, 270. Məndə də olur. Xırda dindiklərdən deyil bu da. Yoxsa yox? Yox, yox. Allah xeyir versin. Bağla onu. 0221. 10-02-21. Qardaş qeydiyyat aparır orada. Kəsimə gələn. Broiler. Xeyli ət var. Broiler. Osman qardaş sağ olsun, bizim əziyyətimizi çəkir, Allah razı olsun. Qoşqa qardaşın quşlarıdır. Yarışa təzə qoşulub bu ildə, birinci ildir. İnşallah uğurlar olsun. Xeyirli uğurlu olsun. 211. 211. 211. Ya Allah, opsi qanat. Yox, yox. Nə var o? Sən tutma. Qısqa eləyirsən, hə? Üçüncü ya dördüncü biraz çox aralı. 213. 213. 213. Zaten bir dənə bir çatın. Olsun. Bu da qəşəng. Açıq, sürü. Elə özüm yazıb özüm. 02 14 214-də belə deyək. Allah xeyir versin. 02 Bu da müəllim müalicə elədi quşdu. 212. Ya Allah, bunu peçatlayaq. Allah. Xeyir. Ya pazara gəlmədi. Hə, mənim quşlarımdır. Allah razı olsun. Xeyirli olsun inşallah. TR 711. Mən sənə qurban olum. Nətər deyim, nəsə. Mən işdən gəldim. Bu gələcək. Bu istəmirəm, biz gələcək amma. Yox, bunu istəmirəm də gəlməsin. Yox, döyüblər o. Bax. Mən evdən götür, gətir, işə işdən gəl götür. 201. Dəqiqdir, baxım deyim Cavid. Amma 201-də, yəni mən dəqiq bilirəm quşun kodu. 201, 002. Bax, Hüseyn də. Bax. Hələ ayağın ortası bax, cırıqdır burası, bax. Gözünüzə soxdur. Hamısı elə Mehdidir. Xəzər, sən o ağa hardan əmələ gəldin? Ağ məndə onlar, köhnə nəsillərdir. 9 il məndədir. Onların elə bir ki, ataları şeydə morardan çıxıbdır. Mən qaradan çıxmışdım. 299, şey 499. Qaradan çıxmışdım. 10 0 0 499. Özü çox gözlüydülər ha. Qara nə qara idi, onu da sadə idi. Xalq Allah. Rızvan qardaşımızın quşlarıdır inşallah. Xeyirli olsun Rızvan. Çox sağ olun, hər kəsə düşərli olsun. Xeyirli olsun. Nömrəsini deyil. Deməli, Həyəcanlıdır. 00 269. Keçən olub. Birinci. Sırada birinci. Allah xeyir versin. Xeyirli olsun. Hə, onu deyildim. 00 610 90 090. Bir birincini tutur, bir axırıncını tutur. Bir ağırıncını. Tanıyır da, heç nə elə. Heç nə tanımır. 11 50 330. Bu da ortadan cavab. Sən 100% zəng eləyirsən. Hansı günü evdən olacaq gələcək. Allah xeyir versin. İsa qardaşın quşlarıdır. Kodun deyə zəhmət olmasa. Allah xeyir versin sənə. 00246 ilə başlayırıq. 246, xeyirli olsun. Pesatlar quşu. İsa Ramandan qoşulur. Quşuna güvənmisini gözləyirik də bu həyətdə inşallah. İnşallah Allah qoysun. Tək həyətdə saxlayıb tutmaqla əmələ gəlmir. Bu quşlar yarış quşlarıdır, yarışmalıdır inşallah ki. Deməli 82 53 49. Ev telefonu kimin nömrəsi var mı? Sabunçunu tapmışam. Deməli 404, normal 404. Bu kafenin içi şeydir, bu uçan quşlar. Yolumuz Hacı Qəbuldur inşallah. Saat da 04:42-dir. Quşlarımızı havalandırırıq. Hər şey qaydasındadır, şükür Allah. Hamısına da hava gedir. 6-ya qalmış inşallah mənzil başına çatacağıq. Hacı Qəbulun girişindəyik. Saat neçədir? 05:21. Bir saata çatmışıq hal-hazırda. İnşallah buralardan bir yerdən Allahın izni ilə buraxacağıq inşallah. Bir saat zapravkası göstərim sizlərə. Quşlarımız da burada hazır vəziyyətdə düzülübdür inşallah. Mehdi qardaşın quşları, Rüfət qardaşın quşları, Qoşqar qardaşın quşları, Cavid qardaşın quşları, Cavid qardaşın quşları, qəfəsi belə deyək. Rızvan qardaşın qəfəsi, Rızvan qardaşın qəfəsi, Ruslan Razinin qəfəsi, Emin qardaşında bir dənə quşu var bunların içində. Bu iki qəfəs Ruslan Razinindir. Mənim qəfəslərim, bir qəfəs, bu da digər qəfəs. Ruslan Pasyolkanın qəfəsi. İsa qardaşın qəfəsi. Bu da İsa qardaşın qəfəsidir. Bu da Nofəl qardaşın qəfəsi. Nofəl qardaş bundan üstün bağlayıbdır. Açmıyor? Niyə? Açma dedi. Hə. İnşallah hər kəsə uğurlar, Allahın izni ilə gözəl nəticələr. Tələsmə, tələsmə. Tələsmə, tələsmə. Mehdinci remendi ona görə açıram ki, şey olsun. Başla. Buna bax, bir dənə Rüfətin quşuna bax, çıxmır, atmışam buna. Maşallah olsun, iki qrupdur. Xeyirli olsun inşallah. Üst qrupdur. Birləşdilər. Bir dənə quş ayrıldı, gedir o tərəfə, bir dənə quş getdi. Qalan quşlar hamısı birləşdi. O da qarşı gəlir, həmən bir dənə quş. Bir dənəsi ayrılıb arxada qalıb İsa. Onu götürəcəklər, o da bir dənəsi qalıbdır arxada. Onu götürəcəklər, o da bir dənəsi də buradadır. İnşallah xeyirli uğurlu olsun Allahın izni ilə. Gözəl görüntüdür. Ayrılanlar var, bölünənlər var. Bir iki dənəsi bölünübdür. İkisi amma istiqamətini səhv tutdu. Səhv istiqamətə gedirlər. İki dənəsi. Xeyirlisi inşallah uğur ola. Bir saatdan buraxdıq Hacı Davud, bir saat. Bir saat zabravkası göstərim sizlərə görəsiniz. Qəfəslərimiz yığılır maşına, qəfəslər boşdur, hamısı bombalan boşdur. Geriyə qayıdan quşumuz yoxdur, şükür Allah, xəstə quşumuz, narahat olan quşumuz yoxdur. Hamısı yeri-yerini hissələrlə qəfəsləri yığırıq. Tez tələsik çıxaq ki, inşallah biz də quşlar qarşılaya bilək və qəfəslərimizin hamısı bombalan boşdur. Hamısı boşdur qəfəslərin. Maşallah olsun, dəstənə gəlirlər. İkisi aşağıdadır, ikisi yuxarıdadır. Gəlin, gəlin. Maşallah olsun. Məndə də gəlib. Belə 1, 2, 3, 4. Maşallah olsun, biri girib 561. 6-sı da gəlib oturub. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. 2, 3, 4, 5, 6, 7. 1 gəldi. Oldu 8. Vaxt itirmə görəkir. Əsas o da gəliblər. 11-i gəlir, 12, 13. Gəl, gəl. 03 915. Gəl, gəl. Nənəsi bu dəqiqə oturdu. Maşallah olsun. Gəl, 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 gəl. Gəl, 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 gəl. Gəl, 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 gəl. Ay maşallah. Gəl, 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 gəl. Gəl, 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 3 dənə də gəldi. Maşallah olsun, maşallah. Maşallah. Ay maşallah. Gəl, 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 gəl. Quşumuzla bir gəldi, çatdırıb çəkəmədim. Gəl, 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 gəl. Ay maşallah. Ay maşallah, bu gəliş adama ləzzət eləyir, Allah hamd olsun. Qartal deyə, qartal. Maşallah olsun, maşallah. Maşallah. Gəl, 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 gəl. Maşallah. Gəl, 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 gəl. Gəl, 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 gəl. Ay maşallah. Maşallah olsun. Gəl, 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 gəl. Maşallah olsun. Gəl, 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 gəl. Gəl, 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 gəl. Gəl, gəl, gəl. Bir də qardaşlar, salam aleykum. Quşlarımız yarışdan gəldilər. Görsənir, 2 dənə göy və qara göydülər. Gəl, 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 gəl. Qara göy maya bala, o da göy erkək. Gəl, gəl, gəl. Yox, ikisidir. Maşallah olsun. Gəl, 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 gəl. Gəl, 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 gəl. Bu ilin balalarıdır. Birinci dəfədə belə uzaq kilometraj gedirlər. Ona görə yerlərini hələ tam dəqiq seçə bilmirlər. Qabağa getmək istəmirəm, ürkməsinlər.